Salam hər kəsə. Uzun müddətdən sonra yeni video izahımla qarşınızdayam. Bugün elə bir mövzu haqqında danışacağıq ki, hansı ki imtahanın olmazsa olmaz mövzusudur və ən başlıcası uşaqların ən çox qarışdırdığı, tam dərindən başa düşmədiyi və qaranlıq məqamların çox qaldığı bir mövzudur. Söhbət gedir Versal-Vaşinqton sistemindən. Əvvəlcə bunu qeyd edeyim ki, uşaqlar adətən Versal-Vaşinqton sistemi mövzusunu sırf müqavilələrlə yadda saxlayır ki, ancaq müqavilələrdən ibarət bir dərsdir, müqavilələr imzalandı və salam, xeyr uşaqlar. Bu sistem ümumiyyətlə təkcə müqavilələrdən ibarət deyil və ona görə də ən çox testlərdə səhv edirsiniz. Versal-Vaşinqton sistemi ümumiyyətlə elə bir sistem idi ki, bütün dünyanı kökündən dəyişdi. Birinci Dünya müharibəsi baş verdi, biz bilirik. 1914-18-ci illərdə iki tərəf bir-biri ilə vuruşdu. Antanta, Dördlər İttifaqı, sonda Dördlər məğlub, Antanta qalib oldu və nəticədə artıq müharibə Antantanın qələbəsi ilə yekunlaşandan sonra həmin o qalib dövlətlər, yəni Antantaya daxil olan dövlətlər dünyanı bölüşdürmək qərarına gəlirlər öz aralarında, öz məqsədlərinə, istəklərinə uyğun olaraq bölüşdürmək qərarına gəlirlər. Bir yeni düzən qurmağa başlayırlar, yeni qərarlar verməyə başlayırlar ki, əslində bu böyük bir siyasi səhv idi. Nəyə görə? Çünki Versal-Vaşinqton sistemi az öncə dediyim kimi dünyanı kökündən dəyişən bir siyasi sistem idi. Və eyni zamanda bu sistem, bu konfransın təşkil olunması uğurlu olmadı. Tam əksinə nə baş verdi? Yeni müharibənin toxumunu səpdi bu Versal-Vaşinqton sistemi. Nəyi yadda saxlayırıq uşaqlar? Konfrans çağırılır 1919-cu il yanvarın 18-də Parisin Versal sarayında məğlub dövlətlərlə müqavilə imzalanması üçün. Bu tarix də bəli, elə-belə seçilməmişdi. İllər öncə Fransa 1870-ci ildə məhz həmin sarayda Almaniyaya məğlub olub, yenik düşüb, belə deyək, ağır şərtlərlə müqavilə imzalamışdı. Məhz həmin tarixi əvəz çıxırdı seçməklə Fransa. Həmin tarixdə konfrans təşkil olunur. Konfransa dəvət olunan ölkələr var idi. Mən qeyd etdikcə altını xəttlə, xətliyin altını cızın və qeyd aparın özünüz üçün. Nədən başlayacağıq? Konfransın çağırılmasında əsas iki məqsədimiz var idi. Nə idi bu məqsədlər? Bir, dövlətlər arası münasibətləri düzənləmək, yenidən yeni münasibətlər yaratmaq. İkincisi, məğlub dövlətləri cəzalandıraraq onlarla sülh müqavilələri bağlamaq. Görək nəticə nə olacaq? Konfrans çağırıldı. Ardınca bu konfransa dəvət alan ölkələr ancaq bitərəf və qalib ölkələr idi. Yaxşı, desəniz ki, bəs ay müəllimə, necə olur, məğlub ölkələrlə müqavilə imzalanır, amma bu məğlub ölkələr konfransa dəvət almır. Səbəb o idi ki, onların həmin konfransda, belə deyək, ümumiyyətlə ən başdan şərt elə qoyulmuşdu ki, məğlub ölkələr konfransa dəvət olunmayacaqdı. Nəsə, yeni bir münaqişə yarada bilməmələri üçün. Çünki çox gözəl bilirdilər ki, məğlub dövlətlər o şərtlərlə razılaşmayacaq. Onun üçün də onlara ultimatum şəklinə, yəni belə deyim, sizin başa düşəcəyiniz tərzdə onlayn şəkildə göndərilir həmin müqavilələrin belə deyək məğzi və onlar məzmunu və onlar o müqavilələri imzalayırlar. Bu bir, konfransa dəvət almayan məğlub dövlətləri bildik. Bəli, Almaniya idi. Zaten Dördlər İttifaqında müharibədən məğlub çıxan kimlər idi? Almaniya idi, Avstriya Macaristan idi, Bolqarıstan və Osmanlı idi. Və müharibəyə, üzr istəyirəm, konfransa dəvət olunmayan bir ölkə də var idi. Sovet Rusiyası. Yaxşı, Sovet Rusiyası Antanta tərəfdən döyüşürdü, Almaniya ilə qəti düşmən idi. Bəs nə baş verdi ki, Sovet Rusiyasına öz köhnə dostları konfransa dəvət eləmədilər. Səbəb o idi ki, uşaqlar, əslində bildiyiniz bir səbəbdir. 1918-ci il martın 3-də Sovet Rusiyası nə etdi? Brest-Litovsk müqaviləsini imzalayaraq, yəni öz dostlarından xəbərsiz, onlara demədən müharibədən çıxdı. Almaniya ilə müqavilə imzalayıb müharibədən çıxdı. Onun üçün də dostları ona belə deyək, küsdüyü üçün, ona qırıldığı üçün onu yenə müharibə dedim. Onu konfransa dəvət eləmədilər. Vəssalam. Daha sonra gəlirik konfransda müqavilələrin imzalanmadığı dövlət var idi ki, məsələn, Çin müqavilələri imzalamadı. Nəyə görə? Çünki Çin onun tabeliyində olan ərazilərin Yaponiyaya verilməsindən məhz narazı qalmışdı. Ona görə acıq eləyir, acığa düşür, imzalanmır. Bir də ABŞ Senatı konfransın qoyduğu tələbləri, müqavilələri təsdiqləməyəcək. Səbəb nə idi? ABŞ yox, diqqətli olun. ABŞ-dan olsa təsdiqləyərdi. Senatın özü nəyə görə təsdiqlənmir? Onlar deyir ki, Senat deyir ki, biz millətlər cəmiyyətinə daxil olmuruq,
və biz ənənəvi təcridçilik siyasətimizi davam etdiririk, sözümüzün üstündə dururuq. Yəni heç bir ölkənin işinə qarışmırıq. Gedin öz işinizi özünüz həll edin. Və bu da ən əsas da Sovet Rusiyası və ABŞ-ın konfransa müqavilələri təsdiqləməməsi və Sovet Rusiyasının konfransda yer almaması bu belə deyək, bu iclasın, bu konfransın demək olar ki, yəni heç olmasına gətirib çıxardı. Yaxşı, bu konfransın təşkil olunması üçün müəyyən prinsiplər lazımdır ki, məhz həmin prinsiplər əsasında qaydalar müəyyənləşdirilsin, qanunlar belirlənsin. Bu da kimin qanunları idi uşaqlar? ABŞ prezidenti Woodrow Wilson'un 14 maddə prinsipi idi ki, həmin 14 maddə prinsipi əsasında, indi onu da izah edəcəm, konfrans təşkil olundu. 14 maddə prinsipinə nələr nəzərdə tutulurdu? Gizli diplomatiyadan imtina eləmək, müharibələrə son qoymaq və xalqların öz müqəddəratını özlərinə buraxmaq. Yəni özləri təyin eləsin ki, məsələn, məğlub ölkələrin xalqlarından söhbət gedirdi ki, onlar nə edəcəklər? Yeni dövlətmi quracaqlar, yoxsa öz dövlətlərinin bölüşdürüldüyü dövlətlər arasında onlara belə deyək, tabe olub yaşayacaqlarmı və s. Bunu özlərinə buraxırdılar. Ancaq bunlar təbii ki, sözdə idi. Sonda görəcəyik ki, gedişatda görəcəyik ki, heç də elə olmadı. Xalqlara heç də azadlıq verilmədi. İndi gəlirik həmin əsas hissəyə, müqavilələrin imzalanması məsələsi var. Deməli, əvvəlcə mən qeyd edeyim. Birinci Almaniya ilə imzalanacaq müqavilə daha doğrusu yazım Almaniya 1919-cu ildə 28 iyunda Paris yaxud Versal sülhü imzalanır Almaniya ilə. İndi bir şərtlərinə gələcək. Mən öncə yazım. Daha sonra Avstriya ilə imzalanacaq. Saint-Germain müqaviləsi. Ola bilər ardıcıllığı pozaram. Saint-Germain Macarıstanla imzalanacaq Trianon. Daha sonra Bolqarıstanla imzalanacaq Neyi və Osmanlı ilə imzalanacaq Sevr müqaviləsi 1920-ci ildə. Macarıstanla imzalanan Trianon müqaviləsi də 1920-ci ildə idi, amma digərləri 1919-cu ildə idi. Bunları da qeyd edeyim və salam. İndi keçirik izahımıza. Deməli, uşaqlar, Almaniya ilə imzalanan müqavilə Paris sülhü idi, Versal sülhü idi, yaxud ən ağır şərtlər də məhz elə Almaniya üzərinə qoyulmuşdu. Bu da iki hissədən ibarət idi. Ümumiyyətlə, Almaniya ilə imzalanan sülh bir hərbi məsələyə toxunulurdu, bir də sərhədlər məsələsinə. Birinci şərt nə idi? Bir vaxtlar Almaniyanın çox sevinərək, çox xoşbəxt olaraq Fransadan aldığı Elzas-Lotaringiya nə oldu? Qaytarıldı Fransaya. Bu birinci şərtimiz idi. İkinci şərtimiz hansı ki Frankfurt sülhündə idi. Daha sonra gəlirik ikinci şərtimizə. İkinci şərtimiz o idi ki, Almaniya Saar vilayətini, hansı ki oradan xeyli gəlir əldə edirdi, yaxşı qazanc əldə edirdi. Saar vilayətini Millətlər Cəmiyyətinin ixtiyarına verir, 15 il müddətinə onlarda qalmalı idi. Daha sonra isə onun aqibəti, yəni kimdə qalacağı ümumxalq səs yolu ilə, səs vermə yolu ilə dəqiqləşdirilməli idi. Növbəti məsələ Almaniya üçün nə idi? Üçüncü şərt nə idi? Üçüncü şərt o idi ki, Almaniya Avstriya Macarıstandan birləşməməyi öhdəsinə götürür, qəbul edir ki, artıq bundan sonra ayrıdırlar. Dördüncü şərtimiz sərhədlərlə bağlı olan məsələ o idi ki, Almaniyanın şərq hissəsi, yəni onun ərazisinə daxil olan Prusiya və Poznan verilirdi hara? Polşaya, Polşa dövlətinə verilirdi. Vəssalam, bu Almaniyanın sərhədlərlə bağlı olan məsələsi idi, müqaviləsi idi. Bir də var idi hərbi məsələ. Məsələn, Almaniya ordu saxlamaq qadağan olundu, hərbi ordusu 100 minə qədər azaldıldı, donanması ləğv oldu, hava qüvvələri ləğv edildi. Həmçinin ən pis şərt də nə idi? Reyn zonası silahsızlaşdırıldı. Yəni Reyn zonasında artıq almanlar ordu saxlaya bilməzdi. Təbii ki, Hitler gələnə qədər bu qüvvədə qalacaqdı. Hitler 1936-cı ildə gələndə həmin qaydanı ləğv edəcək. İndi o haqqda da növbəti dərslərdə danışacağıq. Belə, başqa hansı şərt qaldı? Hə, ən ağır şərti bilirsiniz nə idi Almaniya üçün? Almaniya müharibənin təqsirkar olduğunu, müharibədə daha doğrusu təqsirkar olduğunu etiraf elədi ki, zaten eləməli idi. Həqiqətən də məhz müharibənin başladığı elə Almaniya idi. Bir də uşaqlar təzminat məsələsi idi. Yəni Almaniya külli miqdarda təzminat ödəməli idi qalib dövlətlərə. Bu da indi irəlidə görəcək müəyyən məsələlərə, mübahisələrə gətirib çıxaracaq bu təzminat məsələsi. Bəzi dövlətlər deyəcək ödəsin, bəziləri deyəcək yox ödəməsin, yazıqdır, zaten məğlub olub əlində heç bir şey qalmayıb və salam. Bu Almaniya ilə imzalanan sülh. Okey, bundan bitirdik. Gəldik növbəti. Növbəti müqavilələrin elə dərin şərtləri yoxdur. Ümumi sadəcə deyir ki bizə,
Bu müqavilələrin hər birində də Sevr çıxmaq şərti ilə yerdə qalan 3 müqaviləmiz Saint-Germain, Trianon və Neuilly də eynən Paris sülhü kimi idi. Həmin dövlətlərin əraziləri və onların tərkibində olan bir vaxtlar işğal etdikləri müstəmləkələr bölüşdürülür, sərhədlər dəyişir. Bir də onlara da təzminat ödətdirilir və ordu saxlamaq qadağan olunurdu. Gəldik Osmanlıya. Osmanlı ilə 1920-ci ildə imzalanacaq. Amma təsdiqlənəcəkmi bu müqavilə? Qüvvəyə minəcəkmi? Xeyr. Buna da kim icazə verməyəcək? Təbii ki, Mustafa Kemal Paşa icazə verməyəcək. Belə, Sevrin şərtləri də ondan ibarət idi ki, ölkə Fransa, İngiltərə, Yunanistan arasında bölüşdürülürdü. Eyni zamanda ərazisində Ermənistan, Gürcüstan dövlətləri yaradılmalı idi. Ardıcılıqla getsə inşallah müqavilələri dedik. Gəldik Millətlər Cəmiyyətinin yaradılmasına. Millətlər Cəmiyyəti konferansın gedişatında yaradılan bir qurum idi, bir cəmiyyət idi, hansı ki 1919-cu il. Bunun ilini qeyd edeyim. Adətən uşaqlar bunu qarışdırır. 1919. Bunu yadda saxlayın. Çünki testlərdə çox qarşımıza çıxır xronologiya şəklində. Millətlər Cəmiyyəti yaradılır 1919-cu ildə. Yaxşı, gəlin görək bu Millətlər Cəmiyyəti nə idi, niyə yaradılmışdı, kim yaratmışdı bunu? Millətlər Cəmiyyətinin yaradılmasında yenə də 2 məqsədimiz var idi. Nə idi məqsədimiz? 1. Dövlətlər arası münasibətləri düzəltmək, müharibələrin qarşısını almaq. Görək bu Millətlər Cəmiyyətinin yaradılması vəziyyəti dəyişəcəkmi? Təəssüf ki, yenə də. Yəni yox. Cüzi nəsə ola bilər, amma yenə də tam o deyildi. Yəni tam dəyişmədi vəziyyət, olduğu kimi qaldı. Yenə hamı narazı, hamı küskün. Belə, Millətlər Cəmiyyətinə ölkələr daxil olacaq, sonra bəzi səbəblərdən çıxacaqlar, indi onlar haqqında da danışacağıq. Bayaq dediyim kimi, Millətlər Cəmiyyətinin də uğursuz olmasını görəcəyik. Səbəb nə idi? Səbəb o idi ki, eynən, baxın, necə ki, ABŞ və Sovet Rusiyası konferansa daxil olmadı. Yəni, ABŞ daxil oldu, sadəcə təsdiqləmədi, ratifikasiya eləmədi müqaviləni. Və Sovet Rusiyası da ümumiyyətlə yer almadı, dəvət olunmadı. Onun üçün də heç Millətlər Cəmiyyətinə də onlar dəvət olunmur. Yeri gəlmişkən bunu da yadda saxlayırıq. Sovet Rusiyası Millətlər Cəmiyyətinə dəvət olunmur. Necə ki, konferansa dəvət almamışdı cəzalı olduğu üçün. Həmçində ABŞ da Millətlər Cəmiyyətindən daxil olmur. Yəni, özü olmur. Deyir ki, mən istəmirəm, gedin öz işinizi özünüz həll edin, məni qatmayın. Vəssalam. Və bu da Millətlər Cəmiyyətinin kökünün boş olduğunu göstərdi və nəticə yəni yaxşı olmadı. Belə, bu arada mən izaha çəkərkən fikir verirəm, bayaqdan çox güman ki, belə üz hissəm altdan düşür. Ancaq müəyyən səbəblərə görə bugün tam yaxşı şərait olmadı çəkməyə. Əsas odur ki, siz mövzunun izahını diqqətlə dinləyin. Gəldik mandat sisteminə. Nə idi mandat sistemi? Yaxşı. Mandat sistemi Osmanlının və Almaniyanın bir vaxtlar, yəni böyük dövlət olublar, elə belə dövlətlər olmayıblar. Onların tərkibində olan, yəni onların işğal etdiyi dövlətləri, onların müstəmləkəsinə çevrilən dövlətlərin indi artıq bu mandat adı altında həmin qalib ölkələr, yəni Fransadır, ABŞ-dır, İngiltərədir, Yaponiyadır, bu dövlətlər arasında plus İtaliyanın da deyək, bölüşdürülməsi sistemi adlanırdı mandat sistemi. Güya ki, mən bunu sizə belə izah edəcəm, sadə dildə başa düşəsiniz. Güya ki, bu dövlətlər həmin ölkələri, həmin xalqları qoruyurdular, himayə edirdilər ki, qorxmayın, sizi artıq onların əlindən xilas edirik, artıq onlar sizi işğal eləmir. Əslində, məqsəd elə özləri də işğal eləmək idi, özlərinin işğal eləməsi idi. Sadəcə bir pərdə altında da indi elə göstərirdilər dünyaya. Vəssalam, gəldik nəyə? Mandat sistemi, bu da kateqoriyalara bölünürdü, bu bizə lazım deyil. Sadəcə yadda saxlayacaq nə? ABŞ idi, Fransa idi, İtaliya idi və Yaponiya idi ki, bu ölkələr mandat sisteminə, mandat sahibləri idi, hansı ki, Osmanlının və şərqdə olan müstəmləkələrini, həmçinin Almaniyanın tərkibində olan müstəmləkələri öz nəzarətlərinə keçirmişdilər. Bu da adlanırdı bizim mandat sistemimiz. Daha sonra gələcək inşallah konferansın yekun nəticələrinə. Konferansın nəticələri heç uğurlu olmur. Nəyə görə? Az öncə dediyim kimi, Sovet Rusiyası ABŞ təsdiqləməmişdi, Sovet Rusiyası konferansda yox idi zaten. Daha sonra dövlətlər narazı idi. Həm qalib, həm məğlub dövlət. Məsələn, elə Yaponiya, üzr istəyirəm, Çin az öncə dedik ki, müqaviləni imzalamadı. Çünki ərazisinin Yaponiyaya verilməsindən narazı idi.
Məsələn, bu ən əsas səbəblərdən biri idi. Konfransın uğursuz nəticələrinin göstəricisi idi. Daha sonra, məsələn, burada bir şey də var idi ki, Almaniya üçün, belə deyək, daha doğrusu Almaniyaya qarşı, ümumiyyətlə dördlərə qarşı vuruşmaq üçün Antanta bir çox ölkələri şinikləşdirmişdi. Pul qarşılığında, ərazi qarşılığında, məsələn, Osmanlıya qarşı ərəbləri öz tərəfinə çəkmişdi ki, sizə ərazilər verəcəm, amma heç də elə olmadı. Məsələn, İtaliyanı öz tərəflərinə çəkdilər, amma İtaliyaya gözlədiyi ərazini vermədilər. Yaponiyanı öz tərəflərinə çəkdilər, amma Yaponiyaya istədiyi ərazini vermədilər. Bu da Yaponiya ilə İtaliyanın ağlında artıq nə yaratdı? Onu yaratdı ki, bəli, bu dövlətlər bizi aldatdı, bizdən istifadə elədi və biz də xəyanətə məruz qaldıq. Necə ki, yəni belə deyək də, uşaqlar, həyat bumerangdır. Bir vaxtlar İtaliya 1915-ci ildə yadınızdadır, gizli protokolla London müqaviləsini imzalayaraq nə etmişdi? Öz dostlarına xəyanət eləyib çıxıb keçmişdi Antantanın tərəfinə ki, burada yaxşı qazanc var, amma özü xəyanətə məruz qaldı. Yəni türklər demiş, etdiyini buldu. Yəni ki, İtaliyaya vəd olunan ərazilər verilmədi, bunu aldatdılar. Buna istifadə elədilər sadəcə müharibədə, döyüşdə bir silah olaraq istifadə elədilər. Vəssalam. Belə düz İtaliya haqqında belə danışmaq istəməzdim. İtaliya mənim çox sevdiyim bir ölkədir. İstər tarixi, istər mədəniyyət baxımından hədsiz sevdiyim, hətta bir nömrəli ölkədir. Amma vaxtı ilə elədiyi bir səhv təbii ki, onun haqqında belə danışmağıma imkan verir. Yəni olar. Belə. Daha sonra gəlirik nəyə? Harada qalmışdıq? Konfransın nəticələrindən danışırıq zaten uşaqlar. Başqa nəticə nə oldu? Məsələn, Almaniya üçün ən uğursuz nəticə idi ki, adam zaten təzminat ödəməli idi, olmayan büdcəsini, zaten ölkə xarabalığa çevrilib, əlində heç bir imkan yox. Ancaq ABŞ burada bir siyasət yeridəcək. ABŞ əslində kilo oynamağı sevən bir ölkədir. Bugün də, tarixən də, əminəm ki, gələcəkdə də belə olacaq. Məsələn, ABŞ özünü üzdə mələk kimi göstərir, əslində elə deyildi. Amma bəzi məqamlarda biz ABŞ-ın yaxşı tərəflərini gördük. Məsələn, ABŞ Almaniyanı dəstəkləyirdi ki, təzminat ödəməsin. Deyirdi, yazıqdır da, müharibədən təzə çıxıb, məğlub olub, bütün ölkəsi dağılıb, ölkə başına uçub, heç bir şey əlində yox. Niyə ödəsin, nə ilə ödəsin deyir və plus da Almaniyanı qorumaq üçün sanki İngiltərəyə, Fransaya biraz meydan oxuyur. Sanki onlarla biraz sözü, necə deyirlər, çəp gəlir misal. Yəni sözü boğazlarından keçmir bir-birinin. Bu da sülhün, konfransın belə deyək, düyünlənməsinə gətirib çıxarır. Yəni nəticələrin yenə də ürəkaçan olmamasına gətirib çıxarır. Ola bilər ki, mən yekun nəticələrdə nə isə unudaram, nələrsə unudaram. Konfransın uğursuz olmasının əsas səbəbi onun ədalətsiz, bu sistemin, yəni Versal-Vaşinqtonun ədalətsiz olması idi. Yəni zaten ədalətsiz, haqsız bir ortamda xoş uğurdan söz gedə bilməz. Getsə də yəni müvəqqəti bir şeydir. Nəticələrindən biri də dediyim kimi nə idi? Uğursuz nəticəsi, daha doğrusu ədalətsiz təşkil olunması idi. Məsələn, bu Avropada müəyyən qədər təsdiqləndi, şərtlər qüvvəyə mindi, amma Afrikada, Amerika xalqlarında o qədər də ümumiyyətlə yəni heç aid edilmədi də bu şərtlər onlara. Həmin xalqlara verilən vədlər yerinə yetirilmədi məsələn. Eyni zamanda da uşaqlar Hindistanı İngiltərə öz tərəfinə çəkmişdi Hind xalqını. Yenə onlara ərazi verməyi vəd eləyərək. Ancaq onlara heç bir ərazi vermədi. Əslində yaxşı oldu yəni. Hindlilərə o da azdır. Belə. Yəni bu ona görə də biz bu yekun nəticəni deyirik ki, bir müşahidəçi deyir ki, qum üzərində yazılmış sülhüdür. Yəni həqiqətən də sanki yəni elə boş-boşuna idi da, bir damcı külək əsən kimi, bir balaca külək əsən kimi dağıldı, getdi. Belə, yəni heç bir tərəf razı qalmadı. Nə qalib dövlətlərin ürəyincə oldu, nə məğlub dövlətlərin ürəyincə oldu. Vəssalam, gəldik indi Vaşinqton sisteminə uşaqlar. Bu konfransımızın yekun nəticələri idi. Gəldik Vaşinqton konfransına. Görürlər ki, Versaldan bir şey çıxmadı. Yox, Versalı neynədilər? Baxdılar, çevirdilər, gördülər, yox, heç cür alınmır. Bu konfransın şərtləri ilə ayaqlaşmaq mümkün deyil. Mümkünsə də yəni müəyyən müddətə, müvəqqəti. Onun üçün dedilər, gəlin yeni bir konfrans təşkil edək, görək burada nə edirik, vəziyyəti düzəldə bilirikmi? Və beləliklə Vaşinqtonda 1921-ci ildən 22-ci ilə qədər davam edən Vaşinqton konfransını çağırırlar.
Burada da yenə əsas rolu ABŞ oynayır hər zamanki kimi. Burada da dediyim kimi iki məqsəd var idi. Uzaq Şərqdə və Sakit Okeanda münasibətləri düzəltmək, tənzimləmək, eyni zamanda donanmada, yəni dənizlərdə silahları kifayət qədər azaltmaq, məhdudlaşdırmaq. Bu konfransda da 3 dənə müqavilə imzalanacaq 4 dövlət arasında. Görəcəyik söhbət hansı dövlətlərdən gedəcək. 3 müqaviləmiz var. Müqaviləmizin biri 4 dövlət müqaviləsidir. Bunu yazaq, Vaşinqton konfransına aiddir. 4 dövlət müqaviləsi. Hansı dövlətlər idi uşaqlar? Gəlin onları da bir-bir qeyd eləyək. Deməli, ABŞ idi, Fransa idi, İngiltərə idi və Yaponiya idi. 4 dövlət arasında müqavilə imzalandı. Hansı ki, bu dövlətlərin, həmin müqavilənin daha doğrusu şərtlərinə əsasən bu 4 dövlət bir-birinin mülklərini, Sakit Okeandakı mülklərini tanıdılar. Qəbul edilər ki, aha, bu hissə sənindir, bu hissə mənimdir və s. Gəlirik ikinci müqaviləmizə. 3 müqaviləmizdən ikincisi, burada qeyd edeyim, 3 müqaviləmizdən uşaqlar, ikincisi Çinə aid olan müqavilə idi ki, bu deməli, keçən ilin, bu ilin yox, keçən ilin situasiya sualı idi ikinci qruplarda. Çinə aid, üzr istəyirəm, üçüncü qruplarda. Deməli, nə idi burada məsələ? Çinə aid şərtlər nə idi uşaqlar? Şərtlər o idi ki, Çinə aid olan müqavilənin Vaşinqton konfransından söhbət gedir. Şərtləri o idi ki, 1. Çinin ərazi bütövlüyü və sərhədləri tanınır, yəni müstəqilliyi tanınır. Daha sonra həm sənayedə, həm də ticarətdə Çinə bərabər imkanlar prinsipi tətbiq olunur. Bu da ABŞ-ın açıq qapılar prinsipinin tətbiq olunmasına gətirib çıxarırdı. Üçüncü müqaviləmizin adını belə yadda saxlayacaq. Donanmada, yəni dənizlərdə silahların məhdudlaşdırılması haqqında müqavilə. Burada da söhbət gedir, deməli, Sakit Okeanda Yaponiyanın hüquqları məhdudlaşdırılır və dənizlərdə hökmranlıq ABŞ-la İngiltərə arasında bölüşdürülürdü. Vəssalam, deyir, bu siyasət də gələcəkdə Yaponiyanın narazı qalmasına səbəb olur və bu artıq deyir, növbəti müharibəyə hazırlığı başladır. Artıq Yaponiya ABŞ-a o qədər nifrət edir ki, gedir, indi 2-ci Dünya müharibəsinə görəcək, gedib acılar nə edəcək, Almaniya ilə yaxınlaşacaq. Vəssalam uşaqlar, bu da bizim nəsə qalmadı, məncə qalmadı. Vaşinqton konfransı haqqında da danışdıq.